Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Sabiq Nəqliyyat Naziri Ziya Məmmədov Prezident Administrasiyasının keçmiş rəhbəri Azərbaycan Milli Elmlər Akademiyasının Prezidenti Akademik Ramiz Mehdiyevin müdafiəsinə qalxdı. Belə ki, açıqlaması zamanı Ziya Məmmədov Akademik Ramiz Mehdiyev haqqında yazılanların sifarişli olduğunu bildirdi. Stat, bəzi şəxslər Ramiz müəllim haqqında etiqadan kənar yazılar yazdırır. Ölkə başçısı Ramiz Mehdiyevin uzun müddət dövlətçiliyin fəaliyyətini göstərdiyi xidmətə görə onu Heydər Əliyev ordeni ilə təltif etdi. Bu məncə artıq bütün sualların cavabıdır. İşlədiyim bütün dövrlərdə demişəm, indi də deyirəm ki, mən heç bir cəfəngiyata inanan adam deyiləm. Onu yazdıranların və yazanların da hamısı qara niyyətli adamlardır. Statın sonu. Ləğ prosesində olan Atabank, MBC Bank və Azərqaz Bankda təsir tədbirlərinin təsirinə düşən əmanətlərin qaytarılması, eləcə də ləğ prosesində olan Atabank Açıq Səhmdar Cəmiyyətinin əmanətçilər qarşısında ötəliklərinin reyslərində səhvən qorunmayan əmanət kimi qeydə alınmış əmanətlərlə bağlı Əmanətlərin sığortalanması fondu tərəfindən verilmiş müraciət əsasında Azərbaycan Nazirlər Kabinetinin sorğusuna əsasən Azərbaycan Konstitusiya Məhkəməsində əmanətlərin sığortalanması haqqında Azərbaycan Respublikası Qanununun 2.1.2.6-cı maddəsi, banklar haqqında Azərbaycan Respublikası Qanununun 47-ci və 48-ci maddələri baxımından şərh edilib. Fonddan verilən məlumata görə Konstitusiya Məhkəməsinin qərarına əsasən ləğ prosesində olan Atabank, MBC Bank və Azərqaz Bank Açıq Səhmdar Cəmiyyətində təsir tədbirlərinin tətbiqindən sonra qəbul edilmiş, həcmi artırılan və şərtləri dəyişdirilən əmanətlər qorunan əmanət hesab edilib. Həmçinin ləğ prosesində olan Atabank Açıq Səhmdar Cəmiyyətinin əmanətçilər qarşısında ötəliklərinin reyslərində səhvən qorunmayan əmanət kimi qeydə alınmış, əmanətlər üzrə bank əmanəti müqaviləsi əmanətçinin əmanəti banka verdiyi andan bağlanan sayılması və ilkin müqavilə kimi qəbul olunması qərarı alınıb. Söz gedən əmanətlərin qaytarılmasına isə avqustun 14-ündə başlanılacaq. Qarabağ yatağının ümumi ehtiyatları 60 milyon tondan çox qiymətləndirilir. Bu sözləri Qarabağ əməliyyat şirkətinin rəhbəri Ağamalı Qurbanov deyib. Onun sözlərinə görə yataqdan çıxarıla bilən neft ehtiyatları 21 milyon tondan artıq, qaz ehtiyatları isə 13 milyard kub metr hesablanır. Stat, yataqda inşa olunacaq platformadan 6 neft quyusunun, 3 su suvarma quyusu və 2 sualtı qaz quyusunun qazılması planlaşdırılır. Yataqdan gündəlik 5 min tondan çox, maksimum 4,5 milyon kub metr qaz hasilatı nəzərdə tutulur. Statın sonu. Qeyd edək ki, yataqda hasilata 2022-ci ilin sonundan başlanılması planlaşdırılır. Azərbaycan və Türkiyə arasında münasibətlər geniş sahələrə əhatə edir. Bunu Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə birgə keçirdiyi mətbuat konferansında deyib. Onun sözlərinə görə bugünə də iki ölkə arasında 241 müqavilə imzalanıb və onların icrası həyata keçirilir. Hazırda 29 əlavə müqavilələrə baxılır və yaxın zamanlarda onların imzalanması baş tutacaq. Bütün sahələrdə dinamik inkişaf gedir. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu isə öz növbəsində Azərbaycan və Türkiyə arasında pasporta ehtiyac olmamalıdır fikrini səsləndirib. Stat, vizaları ləğv etdik, amma bu kifayət deyil. Türkiyə və Azərbaycan vətəndaşları qarşılıqlı ziyarətlərdə pasporta ehtiyac duymamalıdır. Biz bunu Gürcüstanla gerçəkləşdirdik, Ukrayna ilə də həyata keçirdik. Azərbaycanla şəxsiyyət vəsiqəsi vasitəsilə səyahət etmək üçün təkliflərimizi vermişik. Statın sonu. Prezidentliyə namizəd Svetlana Tixanovskaya Belarusiyanı tərk edib. Belə ki, onun Litvada olduğu deyilir. Məlumatı isə Litvanın Xarici İşlər Naziri Linas Linkevicius Twitterdə yazaraq Tixanovskayanın hazırda Litvada olduğunu bildirib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.